Qutu Məmmədəliyev küçəsində yaşayıram. Ağ sürünündə. Oğlum şahid oğlum. Ölmüşüm yaman gündədir. Bir de baxmırlar, axmırlar. Bir de etki maraqlanmadı bir de. Ev yaman gündədir. O anki ev batak batakdır. Bu ev yaman gündədir. Ödüm işığı kadın satıra bilmirəm. Yoldaşım xəstədir. Yoldaşım xəstədir. Yoldaşımı ödüm yoldaşımı apar getirən balıcıya. Allah'ın da olsun xəstədir ama apar getirən balıcıya. Diyarlıca. Ödüm yaman günlüyəm. Xəstədir ama. Sizden xahiş edirəm. Xahiş edirəm. Gel maraqlanasın. Köməkdə.